Salam, vaxtınız xeyir olsun. Bəli, hazırda ASTV Xəbər komandası olaraq Yaxın Şərqdən ən son məlumatlar izləyicilərimizə təqdim etmək istəyirəm. Belə ki, olduğumuz ərazi İsrailin Aşkelon şəhəridir və bu şəhər oktyabr ayının 7-sindən etibarən Həmas silahlı qruplaşmaları tərəfindən ən çox ağır artilleriya və raket atəşinə tutulan şəhərlər sırasında ilk üçlükdə qərarlaşır. Qeyd eləmək istəyirəm ki, ötən gecə də Aşkelon şəhərinə atılan raketlərdən biri məhz yaşayış binasının eyvanından içəri daxil olub və nəticədə içəridə olan mülki şəxslər həyatını itirib. Qeyd eləmək istəyirəm ki, bu saat olan son məlumatlardan biri də Ümumdünya Səhiyyə Təşkilatı ilə bağlıdır. Ümumdünya Səhiyyə Təşkilatı açıklama verip ve açıklamalarında bildirirler ki son 24 saat ərzində Qəza zolağında sözün bütün mənalarında fəlakət başlayacak. Belə ki orada yaşayan insanların ərzaq, qida, eyni zamanda dərman preparatları çatışmır ve son 24 saat ərzində hətta suları belə bitəcək. Bu isə fəlakətin başlanğıcı olacaq deyə məlumatlarında qeyd olunur. Eyni zamanda hazırda Aşkelon şəhərində səmada biz pilotsuz uçuş aparatlarının səsini də eşidə bilirik. Hazırda bura hədəf halındadır. Təbii ki, İsrail tərəfi Həmasın raketlərinə qarşı, hücumuna qarşı əks hücum tədbirləri həyata keçirir və həmin hücumlar nəticəsində də orada da mülki şəxslər həyatını itirir ki, bu rəqəmlər də 2800-ün üzərindədir. Yaralı sayı isə 10000-i keçib artıq. Təbii ki, Fələstin Səhiyyə Nazirliyi də bildirir ki, artıq vəziyyət çox kritikləşib, çünki apteklərdə, xəstəxanalarda həm dərman preparatları çatışmır, eyni zamanda tibbi avadanlıqlar demək olar ki, bitib, tükənib, çünki yaralı sayı çoxdur və çatdırmaq mümkün deyil. Bu arada bir məqama da toxunmaq istərdim. Qəza zolağı ümumiyyətlə dünyanın ən sıx əhalisinin yaşadığı məskənlərdən biridir. Belə ki, həmin ərazidə 2 milyondan çox insan yaşayır və o insanlar Həmas qruplaşmaları tərəfindən idarə olunur faktik olaraq, çünki Həmas oraya yerləşib və oradan konkret olaraq böyük bir İsrailə qarşı müharibə başladıbdır. Bunun nəticəsini isə günahsız insanlar çəkməkdədir. Bu arada Qəza zolağında qeyd etmək istərdim ki, tunellər var, gizli silah-sursat ambarları var və onlar həmin o silah-sursat ambarlarından istifadə edərək İsraili atəş altında saxlayırlar. İsrail tərəfi isə artıq bildirir ki, onların quru dəstələrinin, quru qoşunları, yəni quru əməliyyatlarına başlayıb, xüsusən də antiterror, lokal antiterror əməliyyatları həyata keçirirlər və Qəza zolağının içərisində və Həmas qruplaşmalarının mümkün qədər həm silahlı dəstə üzvlərini, eyni zamanda yüksək rütbəli vəzifələrini məhz zərərsizləşdirməklə məşğuldurlar. Olduğumuz şəhər Qəza zolağına ən yaxın ərazilərdən biridir və hazırda bu ərazidə vəziyyət kritik olaraq qalmaqdadır. Bir məqama da toxunum, biz ötən buraxılışımızda izləyicilərimizə Qüdsdən xəbər verdik və Qüdsdə İsrail polisi tərəfindən Qüdsdə terror aktı törətməyə cəhd göstərən Həmas qruplaşmalarının bir neçə üzvünün magistral yolda saxlandığı görüntülərini təqdim elədik. Eyni zamanda ötən günkü buraxılışlarımızda da elə birbaşa yayın vasitəsilə Aşkelon şəhərinə sızan Həmas qruplaşmaları binanın içərisində İsrail polisləri tərəfindən zərərsizləşdirildi və o anları da biz izləyicilərimizə təqdim elədik. Belə bu saatda təqdim edəcəyim xəbərlər bu qədər. Buyurun, söz sizdədir.